Bugün bir grup jurnalist Milli Məclis binasının qarşısında media haqqında qanun layihəsinin müzakirələrinin dayandırılması və qanun layihələri bölməsindən çıxarılması tələbi ilə etiraz aksiyası keçiriblər. Aksiya zamanı polis müdaxiləsi müşahidə edilsə də saxlanılanlar olmayıb. Təfərrüatlar video reportajda. İcazəli jurnalistika istəmirik. İcazəli jurnalistika istəmirik. İcazəli jurnalistika istəmirik. İcazəli jurnalistika istəmirik. İcazəli jurnalistika Biz buraya toplaşıp mürteci medya hakkında kanun layihəsinin gündelikten çıkarılmasını tələb edirik. Biz tələb edirik ki medya hakkında kanun layihəsindən azad jurnalistikanı məhdudlaşdıran maddələr çıxarılmadan ümumiyyətlə onun müzakirəsi dayandırılsın. Biz tələb edirik ki vətəndaşa hesabat verməli olan... Biz həmişə hərəkət deyik. Biz həmişə hərəkət deyik. Biz həmişə hərəkət deyik. Həmişə hərəkət deyik. Həmişə hərəkət deyik. Biz ifade azadlığına karşı gelenlere karşı çıkmışız bugün. Biz Azerbaycan konstitüsyasını patmak isteyenlere karşı çıkmışız bugün. Biz Avrupa konvensiyasını gelenlere karşı çıkanlara karşı çıkmışız bugün. Azerbaycan hakimiyeti konstitüsyasını yapmalıydı. Üzerine götürdüğü vətəlikleri yerine getirmeldi. Azerbaycan hakimiyeti üzerine götürdüğü vətəliklere əməl etmeye borçludur. Yaşasın azad Azerbaycan jurnalistikası. Normativ hüquqi aktlar qanununda göstərilən norma yaratma fəaliyyətinin demokratikliyi və şəffaflığa prinsipi ilə də ziddiyyət təşkil edir. Belə ki, qanun layihəsi media hüquqi ekspertlərinin iştirakı olmadan, cəmiyyətə tutarlı açıqlamalar verilmədən hazırlanıb və ikinci oxunuşda qəbul edilib. Qanun təklifi kimlərin jurnalistika peşəsi ilə məşğul ola biləcəyini müəyyənləşdirməkdə dövlətə geniş imkanlar açır. Dövlətin jurnalistlərə reyestr yaratması, o bayaq dediyimiz reyestrdə qısır bas bayram. Reyestrlə bağlı çətin şərtlərin müəyyən edilməsi, vahid məhkəmə qanunu təsdiqi, qanunla jurnalistlərə
beşə etikasına əməl etmək, fakt və hadisələri qərəzsiz, obyektiv şərh etmək, bir tərəfliyə yol verməmək, gizli yolla əldə edilmiş bütün məlumatların yayılmasını yasaqlamaq kimi tələblərin qoyulması, ifadə azadlığı hüququnun mühüm komponenti olan media azadlığına sağalmaz yaralar vura bilər. Nəzərə almalıdır ki, ifadə media azadlığı ilə bağlı məhdudiyyətlər mütləq legitim, adekvat, demokratik cəmiyyətdən zəruri olmalı və təxirə salınmış sosial tələbatdan doğmalıdır. İfadə və media azadlığı yalnız Azərbaycan Konstitusiyasında və Avropa Konvensiyasında aydın ifadə edilmiş əsaslara uyğun olaraq məhdudiyyətlərə məruz qala bilər. Milli Məclisin müzakirəsində çıxarılan təklifin bu əsaslara adekvat olmaması səbəbindən hökuməti bu layihənin qanuna çevrilməməsi üçün gərəkli addımlar atmağa, onu parlamentin gündəliyindən çıxarmağa, yenidən vətəndaş cəmiyyəti təmsilçilərinin də yer aldığı işçi qrupu yaratmağa və layihəni yenidən işlənməsi üçün həmin qrupa təqdim etməyə çağırırıq. Bizsiz qanun yoxdur. Azad mətbuat, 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 bas bayra, rejimini götür, bas bayra, rejimini götür, bas bayra, rejimini götür, bas bayra. Mənim düşüncəm belə idi ki, mən gələcəm burada. Sakitcə belə dayanacağım. Çünki bu qanun layihəsi elə qanun layihəsi ki, onun haqqında danışmaq belə absurddur. Bir layihədə ki, yazarlar ki, akreditasiyadan keçən jurnalistə tədbirlərlə bağlı məlumat veriləcək, onlar tədbirlərə buraxılacaq, başqa hüquqlar tanınacaq. O, yəni, jurnalistikanın məhv edilməsi deməkdir, söz azaldığının boğulmasıdır. Bu baxımdan mən hesab edirdim ki, burada yalnız susmaq lazımdır ki, sizin bu qanun ona xidmət edir ki, Azərbaycan jurnalistikası parlament bu təyinatlı deputatlar kimi sussunlar və güman eləyirəm ki, bu deputatlar da həmin qanunu yenə heç bir problemsiz qəbul edəcəklər. Çünki elə hesab edirlər ki, bununla onların da sayı artır. Ölkədə ədalətsizliyə, haqsızlığa susanların sayı artır. Bu baxımdan çox antidemokratik, mürtəzə qanundur və hesab edirəm ki, dəyişməlidir. Bizdən bəyanatın mətnini alsın. Dedilər ki, xeyir, qəbul günləri yoxdur pandemiya ilə bağlı. Parlamentdə bu bəyanatı götürəcək adam yoxdur. Heç kim orada gəlib bəyanatı götürə bilməz. Biz dedilər ki, katiblik bağlıdır, ancaq poçt qutusu vasitəsi ilə bəyanat atılmalıdır. Biz dedik ki, spiker gəlsin və yaxud spikerin müavinlərindən biri gəlsin, götürsün. Dedilər, harda görünüb ki, spiker gəlsin, etirazçı ilə danışsın. Dedim, sizdə görünməyib, biz bəzi yerlərdə görmüşük. Nəysə, dedilər, gedin poçt qutusuna atın. Getdi poçt qutusuna atdıq, əmin olduq ki, o poçt qutusuna düşdü. Oradan sonra itərsə bəyanat, biləcək ki, itəcək. İtməyibsə, biz parlamentin rəhbərliyindən həmin bəyanata cavab gözləyirik. Onda bilərik ki, katiblikdə məktub itməyib. Belə vətəndaşların məktubları necə itirsə, yəqin bizimki də elə də itə bilər. İtmirsə, sübut eləsinlər ki, itməyib cavab versin. Sonra desələr ki, əgər bura bizə çatmayıb, biz onu görüntülü çəkdik ki, görüntünü özümüzdə götürdük, onu da yayacaq. Eşk olsun. Eşk olsun. Prosesə hamısını alıb çürüklər, yəni, ancaq onlayındır. Onlayındır. Bəyanatı parlament onlayn oxuyar. Canlı yayınları izləyir. Canlı yayınları izləyir. Sağ olun. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.